Azərbaycan Texniki Universitetinin tələbəsi Bəxtiyar Paşayev dünyasını dəyişib. Doğru Xəbər Azərbaycan kanalı bildirir ki, o, universitetə gedərkən qəfil ürək tutmadan həyatını itirib. Onun infarkt keçirdiyi bildirilib. Məlumat üçün qeyd edək ki, 2005-ci il təvəllüdlü Bəxtiyar Paşayev Azərbaycan Texniki Universitetinin birinci kursunda təhsil alırmış. O, ötən gün doğulduğu Biləsuvar rayonunda torpağa tapşırılıb. Allah rəhmət eləsin.